Ermənistan Azərbaycanə qarşı hərbi əməliyyatlarda və təxribatlarda uşaqlardan istifadə etməklə kifayətlənmir, eyni zamanda onları buruqda tərbiyə edir. Ambutsman aparatının paylaşdığı video irəbi uşaqlarının kiçik yaşlardan işqalçılıq, digər millətlərə qarşı dözümsüzlük ruhunda aqressiv formada tərbiyə olunmasının daha bir sübutudur. Uşaq hüquqları konvensiyasının 38-ci maddəsinə əsasən iştirakçı dövlətlər silahlı münaqişələr zamanı onlara tətbiq edilən və uşaqlara aidiat olan beynəlxalq humanitar hüquq normalarına hörmət bəsləməyi və onların əməl olunmasını təmin etməli öhdələrinə götürülür. Həmin maddənin ikinci bəndinə görə yetkinlik yaşına çatmayanların hərbi əməliyyatlara cəlb olunması qadağandır. Azərbaycan Ombudsmanı tərəfindən bu və digər faklar barədə insan hüquqları sahəsində fəaliyyət göstərən beynəlxalq təşkilatlar mütəmadi olaraq məlumatlandırılır.